Hamınıza salam dostlar. Tam olarak bir aydır elektronik konstruktör videosu çekmirdim. İndi bugün yaz tatilinin axırlarında da elektronik konstruktör videolarını çekeceğim. Ve biz axırlara çatmağa başladık. Yani daha kurtarırıq. Sxemalar kurtarırıq. En axırıncı elektronik konstruktör videomda isə ən axırıncı sxemi düzəldəcəm. Bunun üçün hazır olun. Əgər mənə hansı sxemi yazmaq istəyirsə olsa, çəkən videolarda və ya bu videoda əgər şərh açıq olarsa, yazarsınız. Yorum açıq olarsa, yazarsınız. Çəkən videolarda açıq o yorumları açıq olan videolarda yaza bilərsiniz istədiklərinizi. İndi gəlin videoya başlayaq. Yəni elektronik konstruktoru çəkməyə. Onu qoydum qıraxa və indi başlayır. Bugünkü sxemimizi göstərəcəm. Bugün 3 sxem birdən düzəldəcəyik. Birinci sxemimiz Səssiz uzay savaşları səsləri. İkinci sxemimiz orta dərəcədə uzay savaşları səsləri. Üçüncü sxemimiz isə ən axırıncı dərəcə, yəni Gronki, Rusca Gronki. Gronki aranızda bilənlər varsa, yəni çox səsli. Və məni biraz başa düşməyə bilərsiniz. Çox səsli, bərk səsli uzay savaşları səsləri düzəldəcək. Birincisi, yəni birinci sxemimizdən başlayaq. Mən bugün dişim ağrıyırdı biraz. Ona görə siz bağışlayın məni. Biraz başım qarışıqdır. Gəlin başlayaq. Stop. Dostlar, bir dəqiqə. Mən burada bir şey düzəltməliydim. Sxemdə tərsinə qoymuşam. Bu gördüyünüz kimi bu isi tərsinə qoymuşam. İndi düzəldəcəm. Hazırdır. Bu birinci sxemdir. Gəlin başlayaq. Bir şey eşidirsiniz. Həm işıq yanır, həm svetodiod yanır, həm də şey səsləri çıxır. Uzay döyüşlər səsləri. Buna basanda da başqa səslər də olur. Bu da başqa səsdir. Bunu söndürə də bilə knopkaya basanda. Məsələn, işləmir. Keçən səfər bəd düzəldi, işləmişdi videodan başqa. Neyse, lazım deyil. Gəlin, çəkək, o birisi sxemə. İkinci sxemada, birinci sxemanın arasında çox fərq yoxdur. Bir dənə o bayaqçı sarı şeylə dinamik dəyişdik. İndi dinamik daha çox səs çıxarır. Amma işıq biraz zəif yanır. Və gördüyünüz kimi, yedən qarışıq səslər çıxar. Elə özü-özüdə bir şeylər eləyir bu. Kimsə mənə deyə bilər, bu nə səsdir? Elə bir Super Mario-dur.
Gördüğünüz gibi bu sefer ses daha çok çıkır. İndi çiçek en akıllıca sıkımı. Yani üçüncü. Üçüncü sıkımda ikinci sıkımdan şey ışığı çıkardık. İndi daha çok ses gelecek. Hazır ol. Yandırırım. Bir, iki, özür da harç edilir. Uy da gördü ben sesi. Bak bak. Gördünüz kimi? Tezim de baş verir yine. Çeçez sıkımlarda tık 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 hele ses çıkardı ama bunda biraz yakşı oldu. Knokkaya basan da adi ses çıkar. Bu sesler mənim beynimə işləyir. En yakşısı burada videonu qutarsaq yakşı olur. Həm tam 6 dəqiqə keçdi. Gələn səfərdə başqa bir sıxım düzəldərəm. Taparam yenə sizin üçün bir sıxım. Ya da siz yazarsınız. Bir dəqiqə sıxımlara baxım və ikisini deyim. Əgər şərhlər açıq olsa, yorumlar açıq olsa bu videonun altına yazın. Bu videodakı yorumlara yazın. Əgər yorumlar açıq olmasa, çəkən səfərci videolardakı yorumlara yazın. Baxın, iki dənə sıxım tapdım. Birincisi yolda gördüyümüz işıqlardandır. İşıqın sıxımidir. O yolda görürük. Belə gecə yananda işıqlar yanır, səhər olanda sönür. Elə sıxım var. İkincisi isə bir sürü rəqəmlər eləmədi. Baxın, bir dənə göstərim. Baxın, burada belə rəqəmlər gəlir. Sıxımı düzəldirik və burada rəqəmlər olur. Hərflər eləyə bilirik. İşıq yanır burada. İstədiyin kimi ikinci eləyə bilirsən, burada nöqtə də var hələ. İki eləyə bilirsən, A eləyə bilirsən. Yəni, istədiyin şeyə eləyə bilirsən. Sadəcə rəqəmlər və hərflər eləyə bilirik. İstəyirsə olsa, gələn videoda bunu düzəldərəm. Hansı seçirsə olsun. Bir var köldə gördüyümüz o işıqın sıxımı, bir də var bu sıxım. Yəni, cürbəcür rəqəmlər, cürbəcür hərflər düzəldirəm. Amma əgər bunu düzəltməkmə istəyirsə olsa, onda bir neçə dənə sıxım eləyəcəm. Sadəcə bir dənə yox, tam 10 dənə ola bilər. İndilik sağ olun. Gələn videoda görüşərik.